İzləyicilər, Zəfər Şəhidlər turnirinin B qrupunun növbəti oyununda sizlərlə bərabər və ekranlarınızdan sol tərəfdə Bozgeyimli komanda Şəhid Polad Əşimov veteranlar komandasıdır və ekranlarınızdan sağ tərəfdə isə qırmızı geyimli komanda Şəhid Rüfət Əsgərov Fət komandasıdır. Komandanın rəhbəri, qurucusu Sərxan Salahovdur. Hər iki komandalara uğurlar arzu edirik. Güclü olan qalib gəlsin deyirik və üçün zərbəsi yerinə yetirir Fət komandası. Mirzəyevdən geriyə Xəlilov. Bəhram yenidən Seymurla oynadı. Seymur ötürməsi Mirzəyevə çatmadı. Samir. Ötürməsi Hafiz Hüseynovu düşündü. Meydanı tərk elədi. Out Fət komandasınındır. Murad. Bəhram. Azər. Yenidən Bəhram oynadı. Bəhram geriyə. Murad Əsədli. Bəhram. Xəlilov. Seymur ötürməsi Tacir. Yenidən Seymur. Bəhram. Murad. Top çevirir Fət komandası. Ötürmə qapı önünə Kamran Kazımov. Yusif. Azər. Hafizlə mübarizəsi. Azərdə qalır top Azər. Yusif var önündə. Azər geriyə Murad. Seymur Xəlilov. Mərkəzdə Zahid Mirzəyev. Pres edir, aldılar topu, Sahil Qaraşlı, Sahil zərbə, Asfərdə qapının yanından keçir. Zahid Mirzəyev zədələndi, mərkəz xəttinin yaxınlığında. Qalxır ayağa, Zahid davam edə biləcək. Ayağıma zərbə var idi deyir oyunun referisinə. Və qaldığımız yerdən davam edirik. Xəlilov. Tacirlə oynadı. Tacir. Yenidən Seymur. Azər. Azər ötürməsi. Bəhram. Zahid. Zahid keçdi 2 nəfəri. Sol cinaha. Xəlilov. Qapı önünə. Top ayağına istədiyi kimi oturmadı. Kamran Kazımov topu oyuna daxil edir. Əllə uzun ötürmə. Yusif istiqamətinə başla qapıya doğru. Murad yerindədir. Ötürməsi Tacir. Yusif Tacirlə mübarizəsi. Tacir Azər. Azər ötürməsi Hafiz Hüseynov və out veteranlar komandasınındır. Sahil Qaraşlı. Ən geriyə Kamran Kazımov. Önə doğru ötürmə, qapıdan zərbə olacaq. Murad, Azərlə başladı. Seymur. Ötürməsi Bəhram. Sahil var qarşısında, geriyə Murad. Sağ cinahda Azər. Bəhram. Qapanıb bütün komanda ilə veteranlar komandası. Boşluq axtarır Fət komandası. Xəlilov gördü Taciri. Tək toxuşlu ötürmə. Samir. Ona dayan top meydanı tərk edir out. Fət komandasınındır Tacir. Çatdı Bəhram topa. Zahid Mirzəyev. Zahid. Bəhram. Zərbə qapıya. Kamran Kazımov. Əllə ötürmə, Yusif Rüstəmli, tabanlı ötürməsi, Sahil Qaraşlı, yenidən Yusif, top qaçdı ayağından və Muradda qalır. Əks hücumlara bel bağlayıb, veteranlar komandası. Təbii ki, bu da Fət komandasının gücünü göstərib. Bəhramın zərbəsini Kamran dəf edir. Seymur Xəlilov, mərkəzdə Tacir. Tacir ötürməsi ikinci cəhdə alınır. Zahid. Yusif Rüstəmli qazandırır topu komandasına. Əks hücum təhlükəli ola bilər. Yusif Tacir
Və top keçir yenə Fət komandasına. İtirdikləri topu qayıdaraq qazanmağı bacarır Fət komandası. Azər zərbə qapıya, blok gəlir Sahil Qaraşlıdan. Out Fət komandasınındır və oyuncu dəyişikliyi Hafiz Hüseynovun yerinə Tural Muradov girir. 0-2 nömrəli formasıyla meydandadır Muradov. Xəlilov. Sağ cinaha Azər. Zahid Mirzəyev hesabı açır Zahid. Tək toxunuşla məğlub edir Kamran Kazımov və 1-0 edir hesabı. Önə keçir Fət komandası. Oyunun 6-cı dəqiqəsində fərqlənməyi bacarırlar. Zahid Mirzəyevin qolu ilə komandanın bombardiri ən çox top vuran oyuncusudur Zahid Mirzəyev. Bu gün də açılış qolu ondan gəlir. 1-0'da hesab. Yusif Rüstəmli. Samir top qaçdı ayağının altından. Sahil Qaraşlı. Yusif. Geri ötürmə. Bəhram girdi araya. Aldılar topu ondan. Bəhram Samirlə mübarizəsi. Tacir Bəhram ötürmə. Ramil. Zahid qapı dirəyi. Dubl etməyə çox yaxınlaşdı Zahid. Qapı dirəyinə dəyən top meydanı tərk eləyir. Qapıdan zərbə olacaq. Kamran Yusif'lə oynadı. Yusif özü gedir. Yusif. Zərbə Murad Əsədli. Xəlilov bir ayaq arası Muradova. Sol cinaha Zahid Mirzəyev. Yenidən Seymur cinahı dəyişmək istədi. Tacirlə başa düşmədilər. Sahil. Yusif. Bəhram aldı topu ondan ötürməsi Zahid Mirzəyev. Zahid. Zərbə qapıya, blok gəlir Sahil Qaraşlıdan. O da buralar komandasının kapitanıdır. Veteranlar komandası bütün komandaların kapitanlarından ibarət olmuş, yığılmış bir komandadır. Oyun ərzində 1-1 tanış eləyəcəm sizdən. Zərbə Azərdən Kamran Kazımov. Xəlilov. Bəhram. Zahid yenidən Bəhram. Azər. Seymur. Top qaçır ayağından. Samir. Tural geriyə Kamran. Mərkəzə Sahil Qaraşlı. Zahid Mirzəyev çata bilmədi topa. Kamran. Əllə ötürməsi. Sahili düşündü. Tacirdə qalır top. Tacir. Azər. Seymur Xəlilov. Ötürməsi Bəhram. Yenidən Seymurun zərbəsi dəqiq deyil. Qapıdan zərbə ilə top oyna Kamran Kazımov daxil edəcək. Əllə baxır, uzun ötürmə Yusif istiqamətinə. Tacir uzaqlaşdırır Seymur. Və küncdən zərbə olacaq. Çevirə bilmədi başla topu ön tərəfə. Yusif ötürməsi Ramil. Zərbə qapıya, daha bir zərbə Sahildən. Düşə bilmədi çərçivəyə. Ramilin zərbəsi ötürməyə çevrilmişdi. Sahil Qaraşlı istədiyi toxunuş edə bilmədi. Azər, Bəhram. Ramil Dadaşov sıxırdı onu. Geriyə Azər. Seymur Xəlilov. Azər. Sahil mübarizə aparırdı ona ötürməsi Xəlilov. Zərbə qapıya Kamran. Küncdən zərbə olacaq. Topun arxasında Xəlilovu gördük. Künc zərbəsini ötürmə. Hafiz Hüseynov dabanla ötürməsi Azərdə qalır. Azər. Zahid. Bəhram. Xəlilov.
Yenidən Bəhram və Kamran Kazımov. Vaxtında tərk etdi qapısını, rahat zərbə endirməsinə imkan vermədi Bəhramın. Top meydanı tərk etmişdi, Hafiz Hüseynov topladı, Yusif. Yusif gözəl çəkdi topu, top itkisinə yol verir Zahid. Bəhram, Yusif, qarşılıqlı top itkiləri var bu dəqiqələrdə. Hər iki komandadan Bəhram topladı. Xəlilov, ötürməsi, Zahid, Kamran, daha bir zərbə olacaqmı? Zahid ötürməsi, Tacir, top oturmadı ayağına. Qapıdan fərqli şəkildə aralı keçir Tacirin zərbəsi, qapıdan zərbə olacaq. Kamran Kazımov, o da Xilə komandasının qapısıdır. Bugün veteranlar komandasının qapısını qoruyur. Azər. Murad. Said Mirzəyev. Bəhram. Çəkdi sağına. Zərbə və gol. Bəhram 2-0 edir hesabı. Oyunun 12-ci dəqiqəsində fərqlənir. Bəhram qarşı alınmaz bir zərbə ilə Kamran Kazımovu məğlub etməyi bacarır. 2-0 hesab öndədir Fət komandası. Sami, Yusif, Zahid Mirzəyev, Zahid. Zahid, zərbə, Kamran. Out Fət komandasının da. Tacir, ötürməsi, Kamran Kazımov, Zahid Mirzəyev. Top meydandadır və saxlaya bilmədi. Out. Kamran Kazımov zədə alır bu epizodda. Davam edə biləcəm deyil, zədəm ciddi deyil. Out. Tural Muradov. Və qayda pozulur ona qarşı Zahid Mirzəyev tərəfindən. Ramil ötürməsi, Yusif. Ötürmə. Birbaşa top meydanı tərk eləyir. Murad Əsədli. Sağ cinaha Azər. Tural Muradov sıxır onu. Ayaq arası atmaq istədi. Keçmədi Muradovdan. Gülümsüyür Muradov. Bəhram. Xəlilov. Murad. Mərkəzdə Bəhramı gözəl görür Bəhram. Zərbə qapıya. Top oturmadı ayağına. Kazımov. Ramil Dadaşov. Mərkəzə Samir. Samir Tacirlə mübarizəsi. Samir ötürməsi Bəhrama. Rəqib komandaya etdi. Bəhram da qarşılığını verdi. Hafizə ötürmə etmişdi. Bəhram topladı. Bəhram və qayda pozulur ona qarşı. Kamran Kazımov qapısını tərk edərək cərmə meydançasının kənarında qaydanı pozdu. Bəhrama qarşı hakim əlini cibinə atır və Kamran Kazımova rəsmi xəbərdarlıq edir. Sarı vərəqə ilə cəzalandırır onu. Təhlükəli nöqtədən cərmə zərbəsi yerinə yetirəcək Fət komandası. Topun arxasında Seymur Xəlilov və Zahid Mirzəyev görürük. 5 metrəlik məsafə təyin edildi. Xəlilov ötürmə, daban zərbəsi Bəhramdan qüvvətli alınmadı. Kazımov çətinlik çəkmədən tutdu topu. Samir və Zahid Mirzəyev. Top meydandadır Zahid Mirzəyev. Zahid, zərbə və gol! Dubl edir Zahid Mirzəyev, 3-0 edir hesabı. Özünün ikinci komandasının 3-cü qoluna imza atır. 15-ci dəqiqədə fərqləndi Mirzəyev. Oyunda ilk qolun müəllifi də məhz Zahid Mirzəyev idi.
Ötürmə Zahid zərbə. Top qapının yanından keçir. Ettirik etməyə çox yaxın idi. Yusif mükəmməl saxladı. Ötürməsi də mükəmməl idi. Və daha öncə qayda pozulmuşdu. Hakim Fət komandasının pasivinə bir cəlmə zərbəsi yazdı. Bəhram Seymur Murad Azər yenidən Seymur öndə sıxır veteranlar komandası 3-0 geridədilər artıq. Murad o da zədələnib ayağını çəkir. Azərin ötürməsi Kamran Kazımov və out olacaq. Bəhram Seymur ötürməsi Zahid Mirzəyev. Bəhram geriyə Xəlilov. Sağ cinahda Azər. Qapıya zərbə və gol! Azər 4-0 edir hesabı. Kamran Kazımov aciz qalır bu zərbənin qarşısında. Çox qüvvətli ayaq ucu ilə zərbə endirmiş Yusif. Qapı tiri. 4-0 hesab artıq. Fət komandası ilk hissədəcə hər şeyi həll etmək istəyir. Azər geriyə Murad Seymur Bəhram ötürməsi mükəmməl idi. Tazir top qaçdı ayağından. Bəhram həqiqətən mükəmməl bir ötürmə vermişdi. Samir geriyə Kamran uzaqlaşdırır topu. Seymurda qalır. Tural ötürməsi Yusif. Yusif aşırma zərbə. Alınmadı. Xəlilov. Sağ cinahda Azər. Azərin də aktivində bir gol var. Bəhram, Zahid, Xəlilov qapı önünə. Ramil, Bəhram, Azər, türməsi Tacir. Tacir qapı önünə qüvvətli ötürmə etmişdi, out olacaq. Veteranlar komandası yerinə yetirəcək outu. Yusif, Üstəmli, Kamran, Hafiz, Ramil. Ramil özü gəlir və qaydanı pozur ona qarşı Zahid Mirzəyev. Hakim belə deyir, fitni səsləndirir. Tez başladılar. Tural Muradov. Sağ cinahda Samir. Samir. Ötürməsi Yusif. Qapıya zərbə. Murad Əsədli. Azər ötürməsi Samirdə qalır. Zərbə. Yenə Murad. Murad zədəli olsa da qurtarışlarını edə bildi. Qalxır ayağa, davam edəcək. Ehtiyatda heç bir oyuncuları yoxdur Fət komandasının. Ramil. Zərbəsi Zahid Mirzəyevdən qayıdır. Hafiz, yenidən Ramil. Samir geriyə, Kamran. Ötürməsi Tural Muradovu düşündü. Zahid Mirzəyev top ondan meydanı tərk eləyir. Hafiz Hüseynov. Tural Muradov. Kamran Kazımov. Kamran. Mərkəzə Ramil Dadaşov geriyə. Tural Muradov top itkisi. Tacir. Bəhram və top qapıdadır. Bəhram da dubl edir. 5-0 olur hesab. Fət komandası bir qədər də rahatlayır. İlk hissənin bitməsinə təxminən 6 dəqiqə qalmış. Hesab artıq 5-0'dır. Öndədir Fət komandası. 2 gol Bəhram, 2 gol Zahid Mirzəyev və 1 gol da Azərdən gəlib. Fət komandasına. Muradov saxladı topu. Muradov və qayda pozuntusu var ona qarşı Azər tərəfdən.
əllə itələmişdi və hakim bunu gördü. Hafiz Hüseynov var topun arxasında. Səsləndi Hafiz, Yusif. Geriyə Kamran. Ramil. Dadaşov, Ramil. Zərbə qapıya Murad. Küncdən zərbə olacaq. Hafiz Hüseynov. Ötürməsi. Tacirə dəyir. Yenə Hafiz. Əks hücum təhlükəli ola bilər. Zahid Mirzəyev 2-yə 2-dirlər. Zahid zərbə və hat-trik gəlir. Zahid Mirzəyev ilk hissədəcə hat-trikini rəsmiləşdirməyi bacarır. 6-0 olur hesab. 21-ci dəqiqədə fərqləndi Zahid Mirzəyev. Samir, mərkəzə, Tural Muradov, Yusif. Zahid, ötürməsi, Bəhram. Zahid Mirzəyev, Zahid və poker. Zahid Mirzəyev. Orada toru sirkələməyi bacarır, poker edir. Zahid Mirzəyev 7-0 olur hesab. Fəth komandası əff etmir, heç bir səhvi bağışlamır. Azər zərbəsi, Kamran Kazımov tez başladı. Yusif Rüstəmli, Yusif çəkdi sağına, ötürməsi, Samir qapı önünə, keçmədi Tacirdən. Tacir və top ondan meydanı tərk edir. Hafiz geriyə, Kamran Kazımov, mərkəzdə Yusif Rüstəmli. Yusif baxır önə doğru, ötürməsi, Hafiz başla, ötürmə də edə bilərdi. Tural Muradova qapıya vurmağı düşündü, dəqiq alınmadı. Xəlilov, ötürməsi, Zahid Mirzəyev, qapıya zərbə, təhlükəli idi. Ramil Dadaşov, ötürməsi, Tural Muradov. Yusif, top qaçdı ayağından, Bəhram. Xəlilov. Azər. Xəlilov. Bəhram. Qapıya zərbə, Kamran Kazımov. Top yenə Fəth komandasındadır. Bəhram. Ötürməsi, Zahid Mirzəyev. Zahid qapı tiri. Pentatrik etməsinə qapı tiri mane olur Zahid Mirzəyevin. Yenidən Zahid topladı. Bəhram. Qapıya zərbə, blok gəlir Hafiz Hüseynovdan. Tacir. Seymur ötürməsi və Kamran Kazımov. Əllə ötürmə, Yusif. Geriyə Xəlilov, Yusif. Zahiddə qalır top, Zahid. Kamran tərk edib qapısını, hakim davam deyil. Azər. Üstünlüyü işarəsini göstər, Azər, Ramil aldı top ondan. Muradov bitirdi, Bəhram. Zahid yenidən Bəhram və hat-trik gəlir Bəhramdan da. Hesab arasındakı fərq bir qədər də artır. Fəth komandası arda qol vurmağa davam edir. İlk hissənin son dəqiqəsidir. Ramil, Hafiz Hüseynov. Ötürməsi birbaşa meydanı tərk edir. Xəlilov. Tacir. Mərkəzdə Bəhram. Ötürməsi Zahid Mirzəyev. Çata bilmədi.
Kamran əl ötürmə Yusif. Tacirdən top meydanı tərk edir. Yusif ötürməsi Hafiz. Çata bilmədi topa. Bəhram. Və ilk hissə bitir. Hakim Fitni səsləndirir. Qısa fasilə ikinci hissəyə görüşmək ümidi ilə. Və Hakim Fitni ilə ikinci hissəyə start verilir. Yenə hər iki komandalara uğurlar arzu edirik. Güclü olan qalib gəlsin deyirik və ilk hissədən sonra hesab 8-0'dır. Fət komandası öndədir. 4 gol Zahid Mirzəyev, 3 gol Bəhram və 1 gol da 5 nömrəli oyuncu Azərdən gəlib. Görək ikinci hissə bizləri nələr gözləyir. Yusif, Tacir, geriyə Azər. Azər, Samirlə mübarizəsi, Azər çıxa bildi, ötürməsini də verdi. Xəlilov, Bəhram və Kamran. Əllə uzun ötürmə, Murad dərk etdi qapısını, götürdü bu ötürməni. Azər ötürməsi, Seymur, yenidən Azər. Mərkəzdə Zahid Mirzəyev, Zahid çəkdi sağına, Zahid və Kamran. Kazımov nəyi çıxartdı elə. Küncdən zərbə olacaq, Zahid Mirzəyev ötürməsi, Tural Muradov. Oymadı topun, Seymur Xəlilova çatmasına imkan vermədi. Sahil, Tural ötürməsi, İşsinaha top meydanı tərk eləyib. Zahid, Dabanla Bəhram. Ötürməsi, Yusif Rüstəmli araya girir, küncdən zərbə olacaq. Bəhram. Ötürmə, Xəlilov, zərbə! Düşə bilmədi çərçivəyə. Kamran. Əl ötürmə, yenə Yusif istiqamətinə dəqiqdir. Tacir Bəhramla oynadı. Bəhram, Xəlilov, Seymur. Seymur, Hafiz aldı topu ondan. Ötürməsi də dəqiqdir. Yusif Dabanla qapıya. Muradda qalır top. Azər. Azər. Yusif. Azərdə də elədi. Azər mərkəzə. Bəhram, Tural Muradov, Zahid Mirzəyev aldı, ötürmə, Zahid Mirzəyev və pentatrik gəlir Zahid Mirzəyevdən. 9-0 edir hesabı, özünün 5-ci komandasının 9-cu qoluna imza atır Zahid Mirzəyev. Zahid, Hafiz Hüseynov. Hafiz ayaq saxladı geriyə, öndə çıxır Fət komandası və bəhrəsini görür. Top keçdi Fət komandasına, Tacir, Xəlilov. Xəlilov, sol cinaha, Tacir, qapıya zərbə və qol. Tacirdə fərqlənir, 10-0 olur hesab. Ard-arda qollar vurmağa davam edir Fət komandası. Fət komandasında fərqlənməyən oyuncusu Seymur Xəlilov və qapıcı Murad Əsədli qalıb. Onlardan başqa mı fərqlənib? Tural Muradov. Muradov, Samir. Zərbə qapıya, Murad. Zədəli dayanıb qapıda Murad Əsədli. Davam edə biləcəkmi? Ehtiyatda yoxdur heç kim. Qalxır ayağa. Davam edəcək Murad Əsədli. Muradovdan geriyə Sahil Qaraşlı. Kamran Kazımov. Ötürmə qapı önünə Tacir. Zərbə Turaldan dəqiqdir.
Qapıdan zərbə olacaq. Azər. Ötürməsi. Tural başla Yusifə. Yusif. Seymurla mübarizəsi Yusif və Murad. Azər. Zahid. Bəhram yenidən Zahidə. Kamran tərk elədi qapısını. Uzaqlaşdırdı topu təhlükəli zonadan və qapıdan zərbə ilə Murad top oyuna daxil edəcək. Tacir. Seymur. Yusif var qarşısında. Ötürməsi Zahid Mirzəyev. Zahid. Və Yusif topu çıxardır meydandan. Xəlilov. Geriyə. Murad. Ötürməsi birbaşa qapıya idi. Kamran Kazımov birbaşa qapıya düşə bilmədi. Seymur Xəlilov. Tacir. Geriyə Seymur. Azər. Azər keçdi Yusifi. Ötürməsi Zahid Mirzəyev. Top qaçdı ayağından. Tural Muradov topu oyuna daxil edir. Geriyə Kamran Kazımov. Sağ cinaha Hafiz Hüseynov. Özü gəlir. Ötürməsi Xəlilovda qalır. Seymur. Zahid Mirzəyev. Zahid çəkdi soluna. Zahid zərbə indirmək istədi. Top qaçdı ayağından. Və qayda pozuntusu. Sahil Qaraşlı. Yusif. Ötürməsi Seymur Xəlilov. Və sahildən top meydanı tərk eləyir. Out Fət komandasının. Zahid. Mərkəzdə Yusifdən öncə Tacir girir araya. Tacir. Azər. Seymur Xəlilov. Zahid. Seymur. Türməyə Samir ayağı qoyur. Sahil Qaraşlı. Zahid Mirzəyev. Seymur. Azər. Yenidən Seymur'u düşündü. Samir girdi araya. Hafiz Hüseynov. Təhlükəli ola bilər. Hafiz ötürməsi Sahil. İstədiyi kimi topu önünə ala bilmədi Sahil. Top meydanı tərk elədi. Out. Fət komandasınındır. Turnir cədvəlində 3-cü pillədədir Fət komandası. İlk yeri isə İmarət komandasındadır. 2-ci pillədə Xilə komandasıdır. Qapı önünə və Kamran Kazımov. Hafiz Hüseynovla oynadı. 3-ə 3 gəlir. Birbaşa qapıya və Murad. Küncdən zərbə olacaq. Hər qurtarışda yerdə qalır. Qalxa bilmir. Zədəsi ağırdır. Və əvəzlənir. Qapıya İbrahim Məmmədov keçir. Fət komandasında. Davam edə bilmədi. Çox cəhd elədi. Murad Əsədli komandasını yalnız qoymaq istəmədi, ancaq zədə imkan vermədi və Yusifin zərbəsi Tacir uzaqlaşdırır. Daha bir zərbə, dəqiq deyil. Azər.
Ötürməsi Bəhram. Azər. Zahid Mirzəyev. Zahid. Zərbə qapıya. Təhlükəli idi. Kamran Kazımov. Əl ötürməsi Samir. Tacirlə mübarizəsi Samir. Yusif. Önə doğru ötürmə. Tural Muradovsa Yusifin üstünə gəlirdi. İbrahim. Xəlilov. 10-0 hesab. Zahid Mirzəyev. Zahid. Ötürməsi Tacir və gol. Tacir də dubl edir. 11-0 olur hesab. Fəth komandası fərq açmağa davam edir. Hələ oyunun bitməsinə təxminən 15 dəqiqə qalıb. Hesab 11-0'dır. Kamran Kazımov, Hafiz Hüseynov. Önə doğru ötürmə Azər. Sinəsi ilə yumşaltdı. Bəhram, Zahid. Və Tural Muradov girdi araya. Top saxladı meydanda. Kamran. Yenidən Tural. Ramil. Samir. Və Tacir aldı topu ondan. Seymur. Qapıya zərbə. Kazımov. Azər. Qapıya zərbə. Blok gəlir Hafizdən. Samir. Ramil Dadaşov. Ötürməsi Tural Muradov istiqamətinə. Tacir aldı Muradov. Zərbə və gol! Tural Muradov veteranlar komandasını tək və yeganə qoluna imza atır. Döyüşdü, vuruşdu. Tacirdən aldı topu və İbrahim Məmmədovun qoruduğu küncdən topu sirkələməyi bacarır Muradov. 11-1 olur hesab. Nəhayət ki, rəqib qapıya yol tapmağı bacardı veteranlar komandası. Xəlilov. Xəlilov və top çıxdı ayağından Xəlilovun. Samir. Samir. Zahid Mirzəyev aldı topu ondan. Zahid Mirzəyev. Xəlilov. Xəlilov və gol! Xəlilov da fərqlənir və Fəth komandasında meydanda olan bütün oyuncular bugün gol vurub rəqib qapıya yol tapmağı bacarıb. Bir tək qapısı qalıb. İbrahim Məmmədov da vursa tam olacaq. Samir toxunuş edə bilmədi. Azər ötürməsi Xəlilov. Zahid Mirzəyev. Pentatrik edib o da bugün. Xəlilov. Yenidən Zahid. Ötürməsi Bəhram. Poker etməyə çox yaxın idi. Yusif. Rüstəmli. Ötürməsi Samir. Ötürmə Azərdə qalır. Azər, Samir çatdırdı özünü. Bəhram. Keçdi Muradovu. Hafiz, Bəhram ötürməsi. Xəlilov, yenidən Bəhram. Oy, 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 oy. Ən çətin olanı etdi Bəhram. Zahid Mirzəyev yenidən hücumdadır Fəth komandası. Xəlilov. Seymur. Ötürməsi Bəhram. Bəhram. Ötürmə Zahid. Mirzəyev. Ötürməsi Bəhram. Bəhram və top qapıdadır. Asan qollar mənlik deyil. Çətin qolların müəllifi mənəm deyir. Bəhram poker edir o da bugün. 4-cü qoluna imza atır. Samir. Yusif tək toxunuşlu ötürmə. Azər araya girdi. Ötürmə Zahiddən Bəhram çata bilmədi.
Əlli ötürmə Yusif, Tacir. Və top meydanı tərk edir. Tural Muradov qapının üstündən keçir. Ötürmə də edə bilərdi Hafiz Hüseynov. Boş mövqedə ötürmə gözləyirdi. Muradov tələsdi sanki. Hafiz, zərbə, qapı direği. İbrahimin də müdaxiləsi var idi orada. Bəhram, Samir. Top Samirdə qalır. Samir, gözəl çöndü. Ötürməsi, Yusif, qapı önünə, Hafiz Hüseynov. Veteranlar komandası ikinci qoluna imza atır. Arxa dirəkdə Yusif Rüstəminin ötürməsini Hafiz Hüseynov tək toxunuşla tora qovuşturmağı bacarır. Zahid Mirzəyev, Zahid və Kamran Kazımov. Şot neçədir? Zahid ötürməsi Bəhram, 13-2'dir hesab. Xəlilov. Bəhram. Bəhram. Baxır komanda yoldaşlarına. Xəlilov. Xəlilov. Ötürməsi Bəhram. Hafiz Hüseynov. Top Bəhramda qalır. Bəhram. Samir aldı topu ondan. Verdi yenidən Zahidə. Zahid. Mirzəyev. Zahid və Kamran Kazımov. Çox qüvvətli zərbə indirmişdi Kazımov. Seyvlərinin arasına bir qurtarış da yazdırmağı bacarır. Zahid ötürməsi Ramil girdi araya. Out Fət komandasınındır. Bəhram. Birbaşa qapıya. İstədiyi zərbəni endirə bilmədi Bəhram. Kamran Kazımov. Əllə uzun ötürmə. İbrahim Məmmədov. Topu çıxardır meydanına. Yusif. Samirin zərbəsi. Qola bax qola. Samir. Uzaq 9'luqdan örümçək torunu təmizləyir. Samir mükəmməl bir zərbə ilə. 13-3 olur hesab. 13-3. Xəlilov. Qapıya zərbə. Dəqiq deyil. Kazımov. Yusif. Yusif. Geriyə. Muradov. Ramil. Sağ cinaha ötürmə, Bəhramda qalır, Bəhram. Bəhram ötürməsi, Seymur. Bəhram və Tural Muradov. Qaydan top. Yusif, top ikisi, Tacir. Tacir. Ötürməsi, Kamranda qalır, Kamran, əlli ötürmə, Samir. Qapıya zərbə, dəqiq deyil. Yenə ötürmə gözləyirdi Hafiz Hüseynov. Samir bu dəfə zərbə indirməyi tərcih etdi. Qapıdan aralı keçdi. Azər sağ cinaha. Bəhram. Azər. Ötürməsi Xəlilov. Seymur. Tabanla Azər. Yenidən Seymur. Ötürmə Bəhram. Zərbə Muradova dəyir, ötürmə Tacirdən çatmadı Mirzəyevə. Xəlilov, ötürməsi Tacir və heyttirik edir o da. 14-3 olur hesab. Tacir aldı çöndü və qüvvətli zərbə ilə məğlub etdi Kamran Kazımovu. 14-3 olur hesab. Arada 11 topluq fərq var. Ötürmə Muradov. Muradov. Yusif. Hadi. Yusif. Rüstəmli. Ötürməsi. Azər. Üçüncüdən zərbə olacaq. Ötürmə Samir. Yusif. Qapıya zərbə və İbrahim Məmmədov.
Əks hücum təhlükəli ola bilər Bəhram. Və Ramil Dadaşov imkan vermir. Azər. Ötürməsi. Seymur Xəlilov. Xəlilov. Ötürmə keçmədi Bəhram. Zahid Mirzəyev. Ötürmə Bəhram. Kazımov. Azər. Azər Ramil oldu top ondan və Tacir geri qaydaraq yenidən qazandırır topu komandasına. Zahid Mirzəyev. Bəhram. Azər. Bəhram. Geriyə Azər. Ötürmə. Azər. Önə qapını boş buraxmışdı Kazımov. Azər fürsətdən istifadə etmək istədi. Alınmadı. Kamran Kazımov. Samir. Sağ cinaha Muradov çata bilmədi. Muradov qazandırır topu komandasına. Ramil Dadaşov. Ramil sona qədər mübarizə apardı. Tirmədi topu, out. Veteranlar komandasınındır. Muradov. Ötürməsi Tacirdə qalır. Tacir, Samir aldı topu ondan. Samir. Samir və qayda pozuntusu var burada. Samirə qarşı Tacir qaydanı pozmuşdu. Cəlmə zərbəsi veteranlar komandasınındır. Topun arxasında Yusif Rüstəmlini görürük. Oyunun bitməsinə təxminən 3 dəqiqədən də az vaxt qalıb. Görək necə yerinə yetirəcəklər bu cəlmə zərbəsini. Səsləndi Yusif. Zərbə və gol! Yusif Rüstəmli. 2 asistinin yanına bir də gol yazdırır. Veteranlar komandasının 8 nömrəli oyuncusu həm də İmarət komandasının qurucusu rəhbəridir Yusif. 14-4 olur hesab. Zahid Mirzəyev. Ötürmə qapı önünə. Yenə Yusif. Ayaq qoyur top. Meydanı tərk edir. Ötürmə Zahiddən. Seymur Xəlilov. Top meydandadır Azər. Ötürmə Zahid. Ramil çıxardır topu meydandan. Zahid Mirzəyev. Ötürməsi. Yenə Yusif çatdırır özünü. Bugün veteranlar komandasının ən yaxşısı Yusif Rüstəmlidir desək yanılmarıq. Muradov uzaqlaşdırdığı top qalır Vət komandasında. Mirzəyevin taban ötürməsi. Kazımov və yenə Mirzəyev. Ayaq qoyur, keçidə imkan vermir. Out veteranlarındır. Yusif Rüstəmli. Ötürməsi dəqiqdir Samirdən Hafizə. Hafiz çəkdi. Hafiz ötürmə. Samir. Oy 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 oy. Xəsislik etmədi burada Hafiz Hüseynov. Ötürməsini də verdi. Top saxlaya bilmədi. Muradov. Samir və blok gəlir Tacirdən. Daha bir ötürmə keçmədi. Azər buraxdı Bəhram. Bəhram, Yusif. Top meydandadır. Yusif uzaqlaşdırır topu. İbrahim Məmmədov. Çoxdan da adını çəkmirdi onu. Nəhayət top ona da gəldi. Kazımov. Tacir qapı boşdu. Yusif ortaladı qapısını. Muradovdan sağ cinaha Ramil Dadaşov. Ramilin zərbəsi İbrahim Məmmədov. Kung Fu fəndi ilə qurtarışını edir İbrahim Məmmədov. Xəlilov. Zərbə Kazımov.
Xəlilov ötürməsi Azər. Azər getdi və geri çəkildi ötürməsi Tacir. Son saniyələrdə oyunda. Xəlilov. Bəhram. Sol cinaha Azər. Bəhram. Azər. Yenidən Bəhram. Zahid. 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 Və Samirdən top meydanı tərk edir Akif. Final fitini səsləndirir. Bugünün bu oyunun qalibi 14-4 hesabı ilə Fət komandası olur. 3 xal öz aktivlərinə yazdırmağı bacarırlar. Qalib komandanı təbrik edirik. Hər iki komandalara növbəti oyunlarda uğurlar arzu edirik. Sizlərlə sağollaşırıq. Sağ olun, salamat qalın. Hələlik.